Səbəh Bakı və Əbşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, ara bir tutulacağı, günəşin altında əsasən yağmursuz keçəcəyi gözlənilir. Bu barədə Milli Hidrometeorologiya Xidmətindən məlumat verilib. Gecə və səhər bəzi yerlərdə ara bir yağıntılı olacağı ehtimalı var. Ara bir güclənən şimalyə külək gündüz mülayimləşəcək. Havanın temperaturu gecə 3-6 dərəcə isti, gündüz 6-10 dərəcə isti olacaq atmosfer təzyiqi 758 mm cıvətsinindən 763 mm cıvətsununa yüksələcək. İspirit tübət 75-85% olacaq. Azərbaycan rayonlarında bəzi yerlərdə havanın arıb yağıntılı olacağı, dağlıq ərazilərdə qar yağacağı gözlənir. Ayıra-ayırlı yerlərdə intensiv olacağı ehtimalı var. Gecə və səhər arası dumanlı olacaq, mülayim külək əsəcək. Havanın temperaturu gecə 3-7 dərəcə isti, gündüz 10-16 dərəcə isti. Dağlarda gecə 0-6 dərəcə aşağıda, gündüz 1-7 dərəcə istil olacaq.